unutmamalıyıq. Bugün bizim için çok önemlidir, çok əhəmiyyətlidir. Bunu heç vaxt yadınızdan çıxartmayın. Bizim aramızda şəhid ailələri var. Şəhid həyat yoldaşı, şəhid anası. Hər zaman, hər zaman yadımızda saxlayaq ki, biz bugün rahat həyatımızı onlara borcluyuq. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə şəfa versin və kollektivimiz olaraq, şagirdlərimiz olaraq, müəllimlərimiz olaraq həmişə çalışacaq ki, onları hörmətlə, ehtiramla yad eləyək və onların ödəyə bilməyəcəyimiz borcunu unutmayaq. Çox sağ olun. İndi isə sözü məktəbin hərbazlığı müəllimi siyasət müəllimi verir. Əziz və hörmətli şahidlər və müəllimlər, bu günləri həqiqətən də Azərbaycan üçün ən önəmli günlərdən biridir. 27 sentyabr Vətən müharibəsinin başladığı ilk gün. Bu 27 sentyabr o deməkdir ki, zəfər gününün başlanğıcı deməkdir. 44 günlük müharibədə bizim igid qəhrəman övladlarımızın sayəsində Ali Baş Komandan, Müzəffər Ordumuzun Ali Baş Komandanı İlham Əliyev cənabların sayəsində biz bu qələbəni əldə etmişik. Allah bu vətən müharibəsində canlarını fəda etmiş həvətənlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə can sağlığı diləyirəm. Sağ olun. İndi isə sözü məktəbin sinif müəllimi Çiçək müəllimə verir. Əziz mərasim iştirakçıları, bugün Resulutan Azərbaycanın bütün rayonlarında, şəhərlərində, kəndlərində, qəsəbələrində hər yerdə 30 ildən artıq itkin düşmüş torpaqlarımızın geri qaytarılmasını bugün hər yerdə qeyd edirik. 27 sentyabr tarixə yazıldı beklətlər. Hamının qəlbində yazıldı. Neçə şəhid verdik, 3000-ə yaxın şəhid, neçə qazi. Bəli, bu torpaqlar üzündə uğrunda mübarizəyə getdi şəhidlərimiz. Allah onlara rəhmət eləsin, onların qəbri nurla dolsun. Mən bunu da bildirmək istəyirəm ki, bu 30 ildən artıq qaytarılan torpaqlar uğrunda mübarizədə mən özüm Bərdədə oldum. Bu mənim gözümün qabağında oldu. Mən o hadisənin şahidi oldum. Daha doğrusu, neçə dənə 27-28 oktyabrda kasetli bombalarla darmadağın etdilər. Gəncə hadisəsi 4-6-8-i 11 oktyabrda Gəncə hadisələrdə daha da bundan dəhşətli olmaq eləsin. Onların qədri nutmadı olsun. Əziz valideynlər, sizə səbr Allah versin, səbr diləyirik. Allah qıqlatlarınızı, sizin ailənizi, qardaşınızı qızın, Allah rəhmət eləsin. Allah sizə səbr versin. Uşaqlar, əziz balalarım, iki şəhid uşağı var bizim məktəbdə. Mən o uşaqları görüb, dünən ağladım, soruşur. Allah sizə səbr versin, bala. Allah atanızın qəbri nurla dolsun. Bütün şəhidlərə Allah rəhmət eləsin. İnsan insan olur öz hünəri ilə. Millət millət olur xeyrin şəri ilə. Torpağın bağrına cəsədləri ilə. Azadlıq toxunur sərti şəhidlər. Şəhidlər, şəhidlər, şəhidlər. Allah sizə rəhmət eləsin. Qəlbimiz ağlama şəhid anası. Qoy bir də yurdumuzda tökülməsin nahatda. Sən azadsan Azərbaycan, sən azadsan Azərbaycan. Şahidin böyüdüyü sabrə baxda, şahid Qarabağın seçməsi idi. Ey qabladı ki təzə yerlərə, Şuşanın ikinci obası lideri idi. Ali Baş Komandanın İlham Heydaroğlu'nun dostudur kardeşinin Recep Tayyip Erdoğan. Hamı bir olup kalktılar bu uşa. Beşi canlığından kurtardı Şuşa.
Ağdam. Thank you.